Hər vaxtınız xeyir, AYR24-də gündəmə baxırsınız. Bugün Gürcüstanın başnaziri İrakli Qaribaşvilinin Azərbaycana ilk rəsmi səfəri baş tutub, onun müavini və xarici işlər naziri David Zakaryani müşahidə edib. Elə buraxılışımız ərzində bu səfər zamanı müzakirə olunan məsələlərdən və Gürcüstanla Azərbaycanın birgə apardığı və aparacağı işlərdən danışacaq. Studiyamızın qonağı isə Milli Məclisin üzvü Hikmət Baboğuldu. Hikmət müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Hikmət müəllim, Qaribaşvili Prezident İlham Əliyevin qəbulunda olub və qəbulunda olduğu zaman bir sıra məsələlərə toxunma müzakirələr aparılıb, ardınca Twitter səhifəsində paylaşım edib ki, çox xoş oldu bu görüş və iki ölkə arasındakı o münasibətlərdən söhbət getdi. Elə yeri gəlmişkən, Gürcüstanla Azərbaycanın ortaq olduğu maraqlardan istərdim başlayaq söhbətimizi. Bu ortaq maraqlar nələrdən ibarətdir, hansı arealı əhatə eləyir? Gürcüstanın başnazirinin Azərbaycana səfəri gözlənilən idi, hətta bir dəfə təxirə salınmışdı və bu səfər nəhayət baş tutdu. Qeyd eləmək lazımdır ki, Azərbaycan regionda 44 günlük müharibədən sonra yeni reallıq yaradıbdır və bu reallığın bir parçası da əslində iki tərəfli münasibətləri də götürsək, Gürcüstan-Azərbaycan münasibətləridir. Çünki artıq bu münasibətlər də yeni bir keyfiyyət qazanıbdır. Azərbaycan yeni kommunikasiyalar açacaqdır, Gürcüstan üçün yeni imkanlar yaranacaqdır. Bu kommunikasiyalar həm də Gürcüstan üçün kommunikasiyaya çevirəcəkdir. Regiona Azərbaycanın yaratdığı yeni reallıq kontekstində çox böyük investisiyalar gələcəkdir. Azərbaycan özü yeni investisiyalar yatıracaqdır regiona, Cənub Qafqaz regionuna. Və bu kontekstdə Azərbaycanın tarixi layihələri ki, Gürcüstan üzərindən realizə olunubdur, bunlar da yeni bir status qazanacaqdır. Ona görə də müzakirə olunmalı məsələlər həddən artıq çox idi, dosyana idi və strateji, tərəfdaşlıq münasibətlərinə söykənən məsələlər müzakirə olunurdu. Ona görə də sizin buyurduğunuz kimi Gürcüstanın başnaziri öz Twitter səhifəsində paylaşan zaman diqqəti üç istiqamətə çəkir. Deyir ki, biz regional təhlükəsizlik məsələlərini müzakirə etdik, iki tərəfli məsələləri müzakirə etdik, yəni Gürcüstan-Azərbaycan münasibətlərini müzakirə etdik və bu münasibətlərin gələcək perspektivlərinlə bağlı fikir mübadiləsi apardıq. Nəzər almaq lazımdır ki, regionumuz mürəkkəbdir, regionumuzda hələ də gərginlik qalmaqda davam edir, çünki Gürcüstanın ərazi bütövlüyü pozulubdur, torpaqları işğal altındadır və biz bilirik ki, eyni zamanda hər nə qədər açıq şəkildə dilə gətirilməsə belə, Gürcüstanda yaşayan və Gürcüstan vətəndaşı olan etnik ermənilərin iddiaları vardı. Saakaşvilinin prezidenti dövründə bu çox bariz şəkildə özünü biruzə verirdi və əslində Azərbaycanın yaratdığı yeni reallıqların böyük bir hissəsi Gürcüstan üçün həm model təşkil edir, çünki milli vəzifə olaraq ərazi bütövlüklərinin bərpa olunmasını daima gündəmdə saxlayırlar və nəhayət Cənubi Qafqazda Azərbaycanın etnik separatizmi cəzalandırması həm də Gürcüstan üçün yaxşı bir fürsət oldu ki, artıq 90-cı illərin əvvəllərində postsovet məkanında etnik separatçılıqla müşahidə olunan bu terrorist davranışlar yəqin etdilər ki, artıq bunların perspektivi yoxdur. Çünki artıq Azərbaycan ərazi bütövlüyünü bərpa etməklə həm də bir növ regional terrorizmi məhv etmiş oldu, sıradan çıxartmış oldu. Çünki nəticə etibarilə Cənubi Qafqazda etnik separatçılıq və regional terrorizmlə məşğul olan ermənilərdir. Ona görə də mən düşünürəm ki, bütün bu məsələlərin kontekstində bir daha Gürcüstanın başnazirinin Azərbaycana səfərini, Azərbaycan prezidentinin onu qəbul etməsini nəzərdən keçirək görəcəyik ki, Azərbaycan prezidenti qəbul zamanı iki ölkə arasındakı münasibətlərin həm də tarixinə toxundu. Çox həsirlik tarixi var dedi və bu dostluq və qonşuluq, xeyrxalq qonşuluq münasibətləridir. Mən düşünürəm ki, elə bu ruhda da görüş davam etdi və bu ruhda da bütün məsələlər açıq şəkildə müzakirə olundu. Bəli, Hikmət müəllim, biraz əvvəldə bir neçə maraqlı məsələlərə toxundunuz ki, Gürcüstanın, məlum məsələdir, 3+3 formatı var, Gürcüstanın da bizim regionun bir hissəsidir, belə deyək, onun da iqtisadi, siyasi və digər sahələrdə əməkdaşlığı son dərəcə bizim üçün də vacibdir, həm də logistika baxımından, həm digər məsələlərdə və 3+3 formatında Gürcüstanın aktiv şəkildə iştirakı mümkündür, müsualı çıxır ortaya, nəzərə alsaq ki, biraz sizin əvvəl qeyd etdiyiniz məsələ, burada Rusiya faktoru var və məlum münasibətlər səbəbindən. Bu, hansı səviyyədə realdır, belə deyək? Əslində, 3+3 formatı yeni formatdır və onun çox böyük perspektivləri var. Amma biz onu da bilirik ki, region mürəkkəb region olduğu üçün və Gürcüstan-Rusiya münasibətləri kontekstində bir də bu məsələyə baxanda, bu
mümkün əməkdaşlıq platformasını bir qədər çətinliklərin də olduğunu biz qeyd eləməliyik. Ona görə ki, bilirsiniz ki, Gürcüstan-Rusiya münasibətləri çox həssasdır. Və əgər bu kommunikasiyalar açılacaqsa, biz bilirik ki, Rusiya Gürcüstan üzərindən keçən marşrutdan istifadə edəcəkdir. Və eyni zamanda Rusiya-Ermənistan münasibətləri yeni keyfiyyət mərhələsinə qədəm qoyacaqdır. O cümlədən Azərbaycan üzərindən Ermənistanın kommunikasiyaları Rusiya və İrana yönləndiriləcəkdir. Bax, bütün bunları nəzər saldıqda görəcək ki, bu vaxta qədər Gürcüstan rəsmilərinin məsələ ilə bağlı dəqiq mövqeyi ifadə olunmayıbdır. Amma etiraz da yoxdur. Çünki bu platformanın həm iqtisadi baxımdan, həm də regionun inteqrasiyası baxımından və regional problemlərin həll olunması baxımından nə qədər əhəmiyyətli olduğunu, nə qədər strateji bir platform olduğunu Gürcüstanda dərk edirlər. Amma bu da məsələnin hamısı deyil. Biz bilirik ki, burada digər xarici faktorlar da var. Mən bu məsələnin üstündə çox dayanmayacağım. Çünki Gürcüstanın NATO ilə tərəfdaşlıq münasibətlərinin səviyyəsi bir qədər fərqlidir. Eyni zamanda Gürcüstan-Amerika Birləşmiş Ştatları münasibətləri bir qədər fərqlidir, tutaq ki, Rusiya-Gürcüstan münasibətləri kontekstində. Ona görə də mən düşünürəm ki, hər halda yeni reallıqda Gürcüstan tərəfi müdriklik taparaq və öz regional maraqlarını, təhlükəsizlik maraqlarını nəzərə alaraq bu platformanın fəal iştirakçılarından birinə çevriləcəkdir. Bəli, Hikmət mənim, birazdan bu məsələ ilə bağlı sizə bir sualım da olacaq. Məsələyə biz lokal miqyasda elə ki baxırıq, daha qlobal miqyasda baxdıqda kesinlikle maraqlı fikirləriniz olacaq. Və bu arada Qarabaş Birliyi deyib ki, İlham Əliyevlə iqtisadiyyat, energetika və ticarət regional miqyası layihələrdən əməkdaşlıq ətrafında müzakirələr apardıq. Elə bu regional miqyaslı əməkdaşlıqdan və iki ölkə arasında aparılan iqtisadi əməkdaşlıqdan söhbət düşmüşkən, burada bizim hansı ticarət əlaqələrimiz var, hansı iqtisadi əlaqələrimiz var və perspektiv baxımından nə vəd eləyir bu əlaqələr? İqtisadi əlaqələr ən yüksək səviyyədədir. Biz bilirik ki, Azərbaycan həyata keçirdiyi bütün tarixi regional layihələri Gürcüstan üzərindən reallaşdırmağı bacarıbdır və Azərbaycan prezidenti görüşdə bunu da qeyd etdi Gürcüstanın baş nazirini qəbul edərkən. Bura hər şeydən öncə daxildir Bakı-Tbilisi, Qars dəmir yolu, nəqliyyat kommunikasiyası, Bakı-Tbilisi, Ərzurum, qaz kəməri, Cənub qaz dəhlizi və digər bənzər kommunikasiyalar. Sırf iqtisadi kontekstdə biz bilirik ki, Gürcüstan və Azərbaycan arasındakı iqtisadi dövriyyə təqribən 2 milyard ABŞ dolları ətrafındadır və eyni zamanda Azərbaycan Gürcüstana ən çox investisiya yatıran ölkələrdən biridir. Bu da görüşdə qeyd olundu. Eyni zamanda Azərbaycan şirkətləri Gürcüstanda hələ də ən böyük vergi ödəyiciləri hesab olunurlar. Bax, bütün bunlar iki tərəfli münasibətləri daha cazibədəlidir. Amma nəzər almaq lazımdır ki, Gürcüstanda investisiya mühiti yaxşı olduğuna görə yenidən ora investisiyanın getməsi mümkündür. Azərbaycan investisiyasının Gürcüstana getməsi mümkündür və bu qarşılıqlı şəkildəsində baş verir. Çünki Gürcüstandan da Azərbaycanın müəyyən investisiyalar gəlir, onlardan müəyyən iqtisadi maraqları var. Ona görə də mən düşünürəm ki, bunu bir qədər daha mənzərini aydın görmək üçün üç tərəfli münasibətlər kontekstində də qiymətləndirə bilərik. Qərb tərəfdən də Türkiyənin Gürcüstanla olan münasibətləri və Türkiyə-Azərbaycan münasibətlərində yenə də bugünə qədər də hələ Türkiyənin yük daşımalarında Gürcüstanın mühüm tranzit ölkələrdən biri olması və bunun Gürcüstana gətirdiyi dividendlər. Ona görə də mənzərəni ümumiləşdirməyə çalışsaq, görəcəyik ki, bu iqtisadi münasibətlər çox dərindir, strategidir. Gürcüstanın iqtisadiyyatı üçün xüsusi əhəmiyyət kəsb edən iqtisadi münasibətlərdir. Əks təqdirdə biz bilirik ki, Azərbaycan investisiyası və Azərbaycan vergi ödəyiciləri Gürcüstanda fəaliyyət göstərməsəydilər, onun büdcəsinə ciddi ziyan dəyə bilərdi. Ancaq hələ bu da məsələnin bir tərəfidir. Gürcüstan regionda turizm ölkəsi olmağa ən iddialı ölkələrdən biridir və rəqəmlər də onu göstərir ki, müəyyən mənada da öz məqsədinə bir qədər çatıbdır və çatmaqdadır. Amma nəzər almaq lazımdır ki, Gürcüstanı ziyarət edən turistlərin böyük bir qismi yenə azərbaycanlılardır və bu faktorda özlüyündə iki ölkə arasındakı münasibətlərə təsir edən həm mədəni inteqrasiya baxımından, həm iqtisadi dividendlər baxımından mühüm əhəmiyyət kəsb edir. Ona görə də çoxlu məsələlər var müzakirə olunmalı. Bunların bir qismi müzakirə olundu və nəzərə almaq lazımdır ki, önümüzdəki bir neçə gündə regionda strateji, diplomatik fəaliyyət intensiv olacaqdır. Mən yenə də digər məsələlərə toxunmaq istəmirəm, sadəcə bu cümlə ilə kifayətlənirəm. Və bu kontekstdə perspektiv məsələləri müzakirə etdik deyərkən, Gürcüstanın baş naziri elə bunu nəzərdə tuturdu ki, növbəti mərhələdə bayaq sizin toxunduğunuzu
6 tərəfli tərəfdaşlıq platforması kontekstində digər tərəflərlə Gürcüstanın münasibətləri necə ola bilər? Bu da müzakirə olundu. Və görünür, bütün bunlar yenə də az oldu. Çünki iki ölkə arasında münasibətlər çox dərindir. Gürcüstanın başnaziri belə bir ifadə işlətmişdi ki, bizim strateji tərəfdaşlığımız bundan sonra daha da dərinləşməlidir. O mənada biz nəzər almalıyıq ki, Gürcüstanın başnaziri eyni zamanda Azərbaycan prezidentini öz ölkəsinə dəvət etdi. Bəli. Yəni bu da bundan sonraki mərhələdə əslində münasibətlərin perspektivindən xəbər verən bir hadisədir. Bəli. Gürcüstan tərəfi belə deyək, israrlıdır ki, bu iqtisadi əlaqələr və digər sahələrdəki əlaqələr sizin də qeyd etdiyiniz kimi biraz daha intensivləşdirildi. Və burada müharibə bitdikdən sonra təbii ki, bizim qələbəmizlə Azərbaycanın logistika imkanları və perspektivləri belə deyək, artıb. Söhbət təbii ki, Zəngəzur dəhlizindən gedir. Və indi ara-sıra müzakirə olunan məsələlərdən biridir ki, bu Zəngəzur dəhlizinin açılacağı təqdirdə bu Gürcüstan üçün nə anlamına gələcək? Doğru buyurursunuz. Əslində, Gürcüstanı maraqlandıran suallardan biridir. Çünki Zəngəzur dəhlizinin açılması əslində bu vaxta qədər Gürcüstan üzərindən mövcud olan, tutaq ki, nəqliyyat kommunikasiyalarının təqribən 300 kilometr qısaldır. Bu həm əlavə vaxt itkisinin qarşısının alınmasıdır, həm də daşınan yüklərin, daşınma transport xəstlərinin azalması deməkdir. Ona görə şübhəsiz ki, Gürcüstan bundan xəbərdardır, bunu bilir və perspektivdə açılacaq yeni dəhlizin daha perspektivli, daha demək, rentabilli olduğunu yəqin bilirlər bunlar. Ona görə də şübhəsiz ki, danışıqların bir parçası da bu ola bilər. Amma biz nəzərə almalıyıq ki, önümüzdəki mərhələdə yaranmış reallıq elə bir iqtisadi intensivlik yaradacaq ki, bu prosesdə Gürcüstan nələr isə itirməyəcək, əksinə nələr isə qazanacaqdır. Çünki dünyada qlobal iqtisadi mənzərə ondan ibarətdir ki, önümüzdəki bir il və yaxud bir qədər daha çox müddət ərzində pandemiyadan sonra yeni iqtisadi canlanma baş verəcəkdir. Bu prosesdə bilirsiniz ki, Xəzər dənizi vasitəsilə Azərbaycanın yeni tranzit imkanları artacaqdır. Azərbaycan ələt azad ticarət zonasını yaradır. Bu barədə artıq qanunda yenə dəyişiklik edildi. Və beləliklə, dediyiniz o logistika məsələsində də, nəqliyyat məsələsində də, yüklərin daşınması məsələsində də yeni imkanlar yaranacaq Gürcüstan üçün. Ona görə də mən düşünürəm ki, burada heç bir narazılığa əsas yoxdur. Ona görə ki, iqtisadi fəallıq o qədər yüksələcək ki, bu prosesdə əksinə yeni nəqliyyat dəhlizi həm də bu iqtisadi fəallığı bir növ stimullaşdırmış olacaqdır. Və nəticə itibarilə Gürcüstan da bütün bunlardan yararlanacaqdır. Bəli, Hikmət müəllim, gözəl qeyd etdiniz. Çünki məsələnin bir tərəfinə baxdıqda artıq tərəzinin o biri tərəfinə digər məqamların meyarları da qoymaq lazımdır. Və Hikmət müəllim, indi aktual olan məsələlərdən biri də Qarabağa investisiya axını məsələsidir. Burada Gürcüstanın rolunu sizdən bilmək istərdik. Nə qədər ola bilər və indiki vəziyyətdə maraq nə qədərdir? İstər münaqişənin davam etdiyi 30 ilə yaxın müddət ərzində Gürcüstan bütün beynəlxalq təşkilatlarda Azərbaycanı dəstəkləyibdir, Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyibdir və istərsə də 44 günlük müharibədə və ondan sonraki mərhələdə, post-münaqişə mərhələsində də Gürcüstan öz prinsipal mövqeyini ortaya qoyubdur. Biz bilirik ki, hələ müharibə dövründə Gürcüstan Rusiyadan bu və digər yollarla Gürcüstan üzərindən Ermənistana göndərilən silahları buraxmadı və ən son post-münaqişə mərhələsində yenə də müəyyən hərbi ləvazimatların Gürcüstan üzərindən Ermənistana keçirilməsinin qarşısını aldı. Bu, Gürcüstanın prinsipial mövqeyidir və hörmətə layiqdir. Gürcüstan-Azərbaycan münasibətlərinə uyğun münasibət sərgiləyib əslində Gürcüstan. Ona görə də əlbəttə ki, Gürcüstan şirkətlərinin Qarabağa investisiya qoyması və yaxud orada böyük qayıdış prosesində iştirak etməsinlə bağlı mən düşünürəm ki, Azərbaycan tərəfinin heç bir etirazı olmaz. Amma nəzər almaq lazımdır ki, Gürcüstanda bu səviyyədə özəl şirkətlər və yaxud dövlət şirkətləri varmı və varsa onlar öz fəaliyyətlərini bu istiqamətdə necə görürlər? Ona görə də mən düşünürəm ki, Gürcüstan baş nazirinin səfər zamanı Azərbaycana gətirdiyi komandaya baxmaq lazımdır, siyasi diplomatik komandaya baxmaq lazımdır. Burada kimlər vardı? Xarici İşlər naziri var idi, baş nazir idi və digər diplomatik korpusun nümayəndələrindən ibarət idi. Ona görə də mən düşünmürəm ki, hazır ki, görüşdə bu məsələlər geniş müzakirə olundu, amma hər halda müzakirə olunarsa, mütləq Gürcüstanın burada iştirak etmək üçün, o prosesə qoşulmaq üçün yəqin ki, imkanları da var və Azərbaycan da əlbəttə ki, buna etiraz etməz.
Və regionda, məlum məsələ biraz əvvəl də dediniz, 6 ölkənin birgə əməkdaşlığı üçün perspektivlər yarandı bu müharibə bitəndən sonra. Və amma bu perspektivləri hardasa üzərinə bir kölgə salan 6 ölkə arasında bir ölkə də var. Təbii ki, Ermənistandan Bəli. Gedir burada söhbət. Ermənistanda revanşizm bir tərəfdən, digər meyarlar düzdür. Ara sıra normal formada informasiyalar yayılır Ermənistan daxilində, Ermənistan ictimaiyyətində. Amma bu faiz nisbəti baxımından desək, o qədər də ürək açan bir göstərici deyil. Və sırf Gürcüstan prizmasından baxsaq, Ermənistan kimi bir ölkənin qonşuluğunda Gürcüstanın yerləşməsi, bu Gürcüstan üçün nə qədər risk daşır? İki meyarı nəzərə alsaq və ola bilsin ki, sizin də digər meyarlarınız olacaq. Bir tərəfdən terrorizm məsələsi var burada, digər tərəfdən terrorizmlə paralel narkotik dövriyyəsi kimi məqamlar var. Bəli. Bu barədə siz ətraflı məlumata sahibsiz. Və üçüncü meyyar da bir neçə ay əvvəl bundan qabaq nüvə tullantılarının Gürcüstanda artıq ticarət olunması məsələsi var idi və dünya mediasında belə məlumatlar çıxırdı ki, artıq Gürcüstanı çeviriblər nüvə tullantılarının ticarət zonasına və Gürcüstandan da buna sərt reaksiya gəlmişdi. Bu amilləri hamısını bir yerə yığsaq, Ermənistanın Gürcüstanın yanında yerləşməsi, qonşuluğunda yerləşməsi Gürcüstan üçün hansı riskləri yaradır? Əslində elə Gürcüstanın baş naziri biz regional təhlükəsizlik məsələlərini müzakirə etdik deyən zaman həm də bütün bunları nəzərdə tuturdu. Biz bilirik ki, Ermənistanın xaricə çıxışı Gürcüstan üzərindəndir. Türkiyə üzərindən kommunikasiyalar bağlıdır, Azərbaycan üzərindən kommunikasiyalar bağlıdır. İran üzərindən intensiv kommunikasiya imkanları yoxdur, yalnız qara yol nəqliyyat kommunikasiyası var. Ona görə də yeganə yol Gürcüstan üzərindəndir. Və zaman-zaman doğru buyurursunuz ki, Ermənilər həm iqtisadi terrorizm məqsədindən bu ərazidən istifadə etməyə çalışıblar, həm qeyri-qanuni narkotik maddələrin alveri məsələsində bundan məşğul olublar. Eyni zamanda biz bilirik ki, bayaq buyurduğunuz kimi Ermənistan ərazisində atom elektrik stansiyası fəaliyyət göstərir və bundan faydalanmağa çalışan və bunun qeyri-qanuni ticarətini aparmağa çalışan qüvvələr var Ermənistanda. Bütün bunlar şübhəsiz ki, Gürcüstana təhdid yaradır. Və həm də Gürcüstanın beynəlxalq münasibətlərdəki imiclə mənfi təsir göstərir. Ona görə də bütün bu təhdidlər nəzərə alınaraq, mən düşünürəm ki, təhlükəsizlik məsələləri, regional təhlükəsizlik məsələləri müzakirə olundu. Amma hər halda burada bir Azərbaycan təcrübəsi var. Bu cür təhdidləri necə aradan götürmək olar? Azərbaycan əslində 44 günlük müharibədə bir nümunə, bir model ortaya qoydu. Terrorizmə qarşı necə mübarizə aparmaq olar? İdeoloji, terrorizmə qarşı necə mübarizə aparmaq olar? Biz bilirik ki, Ermənistanın bu cür davranışlarından Azərbaycanda əziyyət çəkirdi. Qacarından müxtəlif radioaktiv maddələri Arpa çayı üzərindən Azərbaycana axıdırdı. Bu da bir ekoloji terror idi. Və Gürcüstan da düz Azərbaycan kimi ermənilərin bəzi bu ekoloji terrorlarına da məruz qalır. Ona görə də hazırda regionda yaranmış yeni situasiya tamamilə yeni bir geostrateji reallıq yaradır. Və Gürcüstan da bunun bir parçası olaraq Azərbaycanla bundan sonraki təhlükəsizlik məsələlərini müzakirə etməkdə haqlıdır. Çünki regional təhlükəsizlikdə töhfə verə biləcək ən böyük ölkə Azərbaycandır. Bütün imkanlarından hərbi, siyasi, diplomatik və eyni zamanda mümkün iqtisadi inteqrasiyanı yaratmaqla riskləri azaltmaq imkanları da yenə Azərbaycanın əlindədir. Bəli, Hikmət müəllim və biraz əvvəl də qeyd etdiyimiz kimi, indi regional miqyasdakı məsələlərlə bağlı bizə ətraflı məlumat verdiniz. Əgər qlobal miqyasda bir nəzər yetirsək, bu qlobal miqyasda baxsaq, Gürcüstanın vektoru daha çox qonşularına istiqamətlənib, əgər bir siyasi dildə desək, yoxsa qərbə istiqamətlənib və əgər orada ayrı-ayrılıqda ölkələr varsa və bu, belə deyək, siyasi istiqamət əgər deyə biliriksə, Azərbaycanın milli maraqları ilə daha çox uzlaşır, yoxsa şaxələnir? Maraqlı sual verirsiniz. Biz bilirik ki, 2008-ci ildə baş verən qısa müddətli müharibə Gürcüstan-Rusiya münasibətlərində çox kardinal dəyişiklik yaratdı və nəzər almaq lazımdır ki, hələ Çar Rusiyası dövründən rusların ən yaxın müttəfiqi Gürcüstan idi və Tiflis Çar Rusiyası dövründən Sovet dövrünə qədər olan müddətdə bizim şimal qonşumuz tərəfindən bir regional mərkəz kimi görülürdü və daha çox ona stavka edilirdi. Amma geostrateji reallıqlar elə bir vəziyyət yaratdı ki, artıq bu iki ölkə arasındakı münasibətlər tarixən heç vaxt olmadığı qədər zərbə aldı. Ona görə də
bugüne kadar da diplomatik əlaqələr bərpa olunmuşdur ve mevcut vəziyyət Gürcistan'ı özü için daha etibarlı, beynəlxalq hüquqa hörmət edən, onun ərazi bütövlüyünü tanıyan tərəfdaşlar axtarmağa sövq etdi ve bu kontekstdə onun NATO ile münasibetlerini yeni keyfiyyət mərhələsinə qaldırmış oldu. Elbette ki, Gürcistan suveren dövlətdir. O, müstəqil qərarlar qəbul etmək gücünə sahib olan aktırdır. Xüsusən nəzər almaq lazımdır ki, Gürcistan'a münasibətdə ərazi bütövlüyü prinsipləri pozulubdur. Və belə olan halda, elbette ki, bu ölkənin diplomatik səyləri də xarici siyasətinin əsas paradigma və strategiyası da buna yönələcəkdir. Amma bu qədər, amma bənzərə bu qədər sadə deyil. Çünki biz bilirik ki, Gürcistanın regiondakı davranışları, tutaq ki, NATO üzvü ölkələrlə bərabər digər beynəlxalq münasibətlərin aktorlarından narahat edir və o aktorları narahat edir ki, onlar dünya siyasətini müəyyən edən ölkələrdən biridir. Tutaq ki, bizim şimal qonşumuz. Bu kontekstdə Gürcistanın manevr imkanları bir qədər daralır sözün açığı, əgər belə ifadə eləmək lazımdırsa. Ona görə də Gürcistanın davranışların necə olub-olmaması iki tərəfli münasibətlər kontekstində Azərbaycan hesab edir ki, o ölkələrin özünə aiddir. Tutaq ki, Gürcistan-Rusiya münasibətləri necə olacaqsa, bu iki tərəfli münasibətlər özlərinə aid olsun. Qaldı ki, Gürcistan-Azərbaycan münasibətləri və biz bilirik ki, üç tərəfli diplomatik format var, Türkiyə-Gürcistan-Azərbaycan münasibətləri. Bu kontekstdə yanaşanda biz, əlbəttə ki, bu imkanlardan öz lehimizə faydalanırıq. Qaldı ki, Azərbaycan şübhəsiz ki, regionda yenidən vəziyyətin gərginləşməsində maraqlı deyil. Regiona qaba şəkildə müdaxilə edəcək və geostrateji tarazlığı pozacaq qüvvələrin regiona gəlməsində maraqlı deyil. Biz bilirik ki, Amerika Birləşmiş Ştatlarının prezidentinin soyqırımından bağlı səsləndirdiyi fikirlər, o ifadəni işlətməsi Azərbaycan tərəfindən əsla qəbul edilmədi və qətiyyətlə pisləndi. Bunun özü də əslində regionda perspektivdə yeni gərginlik yarada biləcək fikirlərdən biri idi. Və bu kontekstdə tutaq ki, hansı hərbi siyasi blokla münasibətlər tarixən regionda söz sahibi olan digər bir aktörü, milli dövləti və yaxud imperiyanın maraqlarını təhdid edəcəksə, şübhəsiz ki, bu da nəticə itibarilə regional vəziyyətin gərginləşməsinə gətirib çıxaracaqdır. Ona görə Azərbaycan bütün hallarda regionda vəziyyətin sabit, inteqrasiyaya meyilli və tərəfdaşlıq ruhunda olmasında maraqlıdır. Bəli, çox gözəl dediniz və elə Bidenin son verdiyi açıqlama ilə bağlı Prezident İlham Əliyev də qeyd etmişdi ki, bu belə deyək tarixi bir səhvdir demişdi və siz də qeyd etdiniz məsələn təfərrüatları ilə bağlı. Amma bundan sonra bir maraqlı bir dəyişiklik baş verdi. Siz də yanaraq müşahidə etdiniz ki, Birləşmiş Ştatlarda belə bir qərar verildi ki, Azərbaycana hərbi dəstək özünü müdafiə üçün belə bir fikir də ortaya qoyuldu. Üstəgəl də digər tərəfdən Erdoğanla Bidenin görüşü məsələsi də var və indi Gürcüstan məsələsinə aid bir məqam da var. Sonda təxminən bizim bir dəqiqə yaxın vaxtımız var. Sualımı tez səsləndirəcəm. The New York Times'da müxtəlif ölkələrin, müxtəlif regionlarda gözlənilməyən koalisiyaların yaradılması ehtimalının nə qədər olduğuna dair bir neçə məqalələr yayılıb. Və bu məqalələr arasında bizim Azərbaycanın, Gürcüstanın və Türkiyənin adı birgə hallanır bir kontekstdə belə deyək. Bu koalisiyanın yaradılması perspektivi nə qədərdir? Təxminən bir dəqiqə ərzində sizdən xahiş edərim. Çox qısaca deyirəm. Biz bilirik ki, Azərbaycan bu günlərdə Azərbaycanın NATO ilə tərəfdaşlığını növbəti il dönümünü biz qeyd etdik. 1994-cü ildə Böyük Dövlət Xadimi Ulu Öndər Heydər Əliyevin Brüsselə səfəri zamanı NATO ilə sülhnamə tərəfdaşlıq proqramı çərçivəsində Azərbaycan bu təşkilatın əməkdaşlıq edir. Və nəzərə almaq lazımdır ki, bizim tarixi strateji müttəfiqimiz olan Türkiyə Cumhuriyyəti də NATO üzvüdür. Belə olan halda Gürcistanın NATO-ya inteqrasiya etməsi və yaxud NATO üzvü kimi Türkiyə ilə münasibətlərin daha yüksək səviyyədə olması və yaxud NATO üzvü kimi Amerika Birləşmiş Ştatlarından daha yaxşı münasibətlər qurması heç bir halda bizi narahat eləmir. Tam əksinə biz düşünürük ki, bu faktor regionda yeni bir balans yarada bilər ki, bu balansda da mütləq tərəf və ağırlıqlı tərəf Türkiyə, Gürcistan, Azərbaycan müttəfiqliyi və yaxud tərəfdaşlığı ola bilər. Onsuz da yeni dünya nizamının formalaşdığı hazırki tarixi mərhələdə Azərbaycan və Türkiyə öz müttəfiqlərlə bərabər yeni güc mərkəzinə çevrilməkdədir. Və bura heç şübhəsiz ki, Gürcistan da daxildir. Çünki Gürcistan olmasa, bu bir qədər bu gücün azalmasına gətirib çıxara bilər. Və nəzərə almaq lazımdır ki, kimin hansı iradəni nümayiş etdirməsinə baxmayaraq, kimin hətta hansı aqressiyanı nümayiş etdirməsinə baxmayaraq, yeni dünya nizamı qurulmaqdadır. Bu artıq nə
bipolar dünya nizamıdır, nə tutaq ki, monopolar dünya nizamıdır bu, multipolar dünya nizamıdır. Çox qütblərdən ibarət olacaq güc mərkəzlərinin yaratdığı tarazlıq yeni dünya nizamını təyin edəcəkdir. Və bu çox qütblərdən biri də, mən düşünürəm ki, elə bayaq dediyiniz kimi, o Gürcüstan, Azərbaycan, Türkiyə və onların müttəfiqləri ilə bərabər yaradılacaq yeni bir qütb ola bilər ki, bu da şübhəsiz ki, regionumuza sülh və əmanlıq gətirəcəkdir. Hikmət Əlim, biz sizə minnətdarıq qonağımız olduğunuz üçün bir çox maraqlı məsələlər aydınlığa gətirdiniz və bu çıxışınıza görə də sizə təşəkkür edirik. Sağ olun. Və əziz tamaşaçılar, bir daha qeyd edeyim, studiyamızın qonağı Milli Məclisin üzvü Hikmət Babaoğlu idi. Biz Azərbaycan-Gürcüstan münasibətlərinin Gürcüstan üçün regionun elə öz daxilində olan təhdidlər Gürcüstanın 3+3 formatında rolu nədən ibarət olacaq, qlobal miqyasda Gürcüstanın istiqamətləri nələrdən ibarətdir və koalisiyaların yaradılması ehtimalları nə qədərdir. Bu məsələlərin müzakirəsini apardıq, inanırıq ki, sizin də suallarınızın cavabını tapa bildik və bizə ayrılan vaxt burada yekunlaşır. Hər 24-dən efirində gündəmə baxdınız. Görüşənə qədər.